Salam değerli dostlar, sübtezdendi, artık ben Bakı'dan yola çıkıram. Üzümüz Füzuli'ye tarafdı. İnanıram ki, güman eliyirəm ki, ümid eliyirəm ki, Bakı'ya maraqlı informasiyalarla, müjdəli xəbərlərlə qayıdacağım. İndi necə olacaq, nə cür olacaq bilmirəm. Əvvəlcədən zəng elədim bəzi dostlara, deyir, biraz vəziyyət yaxşı deyil, yəni döyüş şiddətli gedir. Gəlmə dedilər, amma vətənimiz naminə getməliyik. Hər halda biz əskərlər kimi önə getmirik ki, nəsə ola. Hər halda. İndi bu ilk kadrımızdır, ilk sujetimizdir. Başımıza nə gəlsə, qarşımıza nə çıxsa, onları da qaydanda inşallah hamısını imkan daxilində sizlərə təqdim edəcəm. Hələlik, yolumuz açıq olsun, bütün əskərlərimizin də yolu açıq olsun. İnşallah davamını da görəcəksiniz. Əskərlərimiz, könüllü əskərlərimiz gedir. Allah yollarını açıq eləsin, sağ salamat getsinlər. Qələbə ilə qayıtsınlar inşallah. Əvvəldən xəbər verdiyim kimi Füzulidəyəm. Əsl müharibə ap havasıdır. Xeyli sayda bir 200-dən çox yol boyu düzülüb könüllülər qəbul eləmirlər. Deyirlər hələ ehtiyac yoxdur. Sonra qan verməyə gələnləri gördük. Bax eşidirsiniz yəqin ki top səslərini, ateş səslərini. Gördünüz, bax belə ağır döyüşlər gedir. Əsr müharibə ap havasıdır. Belə, yəni təcili tibbi yardımlar da çoxdur. Yəni durub yolu boyu düzülüblər ehtiyac olanda yaralı, yaralıları daşımağa. Hələ ki belə ap hava çox yüksəkdir. Bax mərak, mən durduğum yerdən hardasa bir 100-150 metr aralıda vurublar dünən. Yəni mən gəldiyim gündən dünən, mən bilmən bununla bax paylaşacağım. O benzin doldurma məntəqəsinin yaxınlığına düşüb bir nəfər həlak olub. İndi davam eləyir, insanlar çəkilmir. Düzdür, qadın uşaq yoxdur, amma kişilərin hamısı buralardadır yol boyu. Nə bilim, yolda o işarə, maşınlara işarə verən polislərə kömək eləyən gənclər var. Maşınları yerbə yer eləyən, yoxlama məntəqələrində xidmət eləyən. Belə hələ ki dayanmadan ateş səsləri gedir. İnşallah imkanı olsa, çox nəzarət var. Ona görə mən bir güncə çəkilib danışdım. Amma yəni gördüyüm vəziyyət yaxşıdır. Bugün ayın, demək, oktyabrın 1-idir. Oktyabrın 1-idir, gün orta saatlardır. İnşallah yaxşı xəbərlər eşitmək üçün gəlmişəm bura. Nəsə bir xəbər olsa sizə çatdıracaq. Tərtərə baxanda burada daha ağır döyüşlər gedir. Hərbi helikopterlər, təyyarələr hücuma keçir. Əks hücumu qarşısını alırlar. İndicə eşitdik ki, bir təyyarə gəlib Cocuq Mərcanlını bombalayıb İran tərəfə keçib. Bu dəhşətli bir şeydir. Artıq satırlar, artıq yəni İran deyir ki, bizim döyüşçülərimiz yoxdur filan. Amma hamısı yalandır. Üzürü sayın, xırda-xırda xəbərlər deyirəm. Bayaq 3 helikopterimiz getdi hücuma. İkisi gəldi, biri gəlmədi. Çox narahat olduq. Gördük, bir 10 dəqiqə sonra o da gəldi. Düşündük ki, yəqin vurulub. Ateş səslərini eşidirsiniz yəqin ki. Çox narahat olmuşduq, şükür. Şükür ki, sağ-salamat qayıtdı. Yəni, helikopter olması biraz döyüş çətin olur. İndi bir şey, bir qənaətə gəldim ki, indi artıq avtomat müharibəsi deyil. Aviasiya müharibəsidir, raket müharibəsidir. Ancaq o səngərlər boşalanda, daha bir səngərin boşaldığını bizimkilərin daha bir erməni səngərinə hakim olduğunu eşitdim, çox sevindim. Bax indilərdə bu dəqiqələrdə o da şükür yaxşıdır. Yavaş-yavaş irəliyirik. Yəni vətən müharibəsidir bu, hər yerdə deyil. Adını mən jurnalistlərə də dedim, adını qoyaq Vətən Müharibəsi.
İnşallah sonra kurtuluş savaşımızda olar. Aziz izleyiciler, harda olduğumu demek istemiyorum. Bak, şimdi yine de döyüşler gelir. Şimdi olduğumuz yerden neredeyse bir 400 metre aralığa bayağı bir mermi düştü. Hoşbaxtlıktan ölen olmadı. Bir maşın zedelendi. Yani ancak insanlar, mülki vatandaşlar yaşayan yeri vururlar yaramazcasına. Yine tekrar edirəm ki, hamı şahid oldu ki, bir təyyarə geldi, Cocuq Mərcanlını bombaladı ve İran tarafı geçti. Ben bunu dəfələrlə ona göre deyirəm ki, İran heç də yaxasını kənara çəkməsin. Yani görün, lap ermən təyyarəsi de olsa, niyə İrana keçdi, kim icazə verdi bu döyüş vaxtında? Bunu gərək ölçü götürürlər. Buna hərbi sirdi, nə bir başqa bir şey, hamı görür bunu. Yani İran bu hərəkətlərindən əl çəkməlidir. Vertolyotlarımız, helikopterlərimiz hücuma keçib, 5-i birdən inşallah onları susturacaqlar. İndi görək, qətiyyən yəni o cəhbə bölgəsinə getmək imkanı yoxdur. Hətta bəzi valideynlər övladlarına görüşmək istəyir. Təbii ki, ağır döyüş gedir, əsl döyüş gedir bu. Mən deyərdim ki, Tərtərdən daha dəhşətli döyüşlər gedir burada. Füzuli Cəbrail bölgəsində inşallah bax yenə bir daha bir helikopterimiz gedir. Artıq ermənilər daha atmır deyəsən, vurdular nöqtələri. Görək sonrası nə olacaq. İnşallah davamını da indi imkan olsa çəkib sizə təqdim edəcəm. Əsas informasiyadır, görüntülər olmasa da olar. Davam edəyək.